Çünki bu Azərbaycanlını Azərbaycana qaytarmaq, ona öz adını vermək böyük bir iş olardı. Biz görmüşük də pulun, şöhrətin üst səviyyəsinə çatan insanlar hansısa ağla sığmayan hərəkətlər edirlər. Mən heç bir səhnəni hansısa bir televiziya verilişindən götürməmişəm. Konfliktsiz həyat yoxdur. İnsanı da elə tonusda saxlayan onun problemləri. Biz faktiki olaraq son 30-40 il olacaq müstəqillik əldə eləsək də biz ruhan hələ sanki azad olmamışıq. Bir xanım yazar dostuma zəng eləmişəm, demişəm ki, sən belə vəziyyətdə hansı hissləri keçirərdin? Kriminalistika bütün elmlərin məcmusudur. Hər şey üzdə göründüyü kimi deyil. Salam dostlar, Füyuzat televiziyasında mən Tural İsmayılovun təqdimatında arxa plan verilişinin növbəti buraxılışını izləyirsiniz. Biz ötən verilişdə poeziya və fəlsəfə haqqında danışdıq, şeir haqqında danışdıq. Bugün isə ədəbiyyat haqqında müzakirələrimizi davam elətdirəcəyik. Müxtəlif dövrlərdə biz nəsr haqqında müzakirələrimizdə əslində detektiv janrına toxunmuşuq. Bura gələn qonaq olan yazıçıların bəziləri detektiv janrını tənqid ediblər. Sosial mediada da biz bu hallarla, bu cür paylaşımlarla qarşılaşırıq. Ədəbi polemikalarda da bu hadisəni görürük. Bu gün bütövlükdə bu məsələlər ətrafında müzakirə aparacağıq və studiyamızın qonağı tanınmış detektiv yazar Elbrus Kəlbiyevdir. Elbrus müəllim, xoş gəlmisiniz. Xoş gördük. Elbrus müəllim, bəziləri detektivi əyləncəli qiraət sayır. Amma janr əslində cəmiyyətlərin çatlarını, sosial ədalətsizliyi və mənəvi aşınmanı göstərmək üçün ən yaxşısı güzgü deyilmi sizcə? Və ümumiyyətlə sizin detektiv janrda yazdığınız romanlarınız cəmiyyətə hansı sualları verir? Dəvətə görə təşəkkür edirəm. Tamaşaçıları salamlayıram. Düzdür, bu mövzu illərdir davam edir. Bəzi yazarlar və yaxud da ki, oxucular bir-birindən eşidib tənqid edirlər. Detektiv janrı ki, bu ədəbiyyat əyləncəlidir və yaxud da ki, qeyri-ciddi qəbul edirlər. Amma paradoks ondadır ki, detektiv janrı deduksiyanın köməyi ilə tənqid edirlər. İnsanı mağaradan çıxardıb bugün kosmosa gətirən deduksiyadır, induksiyadır, abduksiyadır. Heç bunları soruşsan, o tənqid edənlər bunların nə olduğunu bilməzlər. İnsan günün 24 saatı əslində deduksiya ilə məşğuldur. Hər kəs hakimdir. Hər kəsin ali hüquqi savadı olmasa da, prokurorluqda və yaxud da ki, polis idarələrində işləməsə də, hər kəs həyatın günün müəyyən hissəsində hakimdir. Kimisi öz övladı üçün qərarlar verir, kimisi dostu üçün qərarlar verir, kimisi münasibətlərində qərarlar verir. Bu qərarları verməmişdən əvvəl o deduksiya ilə məşğul olmalıdır. O şəraiti analiz eləməlidir. Onun tənqidi təfəkkürü işləməlidir. Bilirsiniz, bir virus var idi. İndi də var, yəni ki, o virus. Poliomelit virusu. İnsanları əsasən uşaqlarda şikəst edirdi, mərkəzi sinir sistemini məhv edirdi. O virusun bir peyvəndini aşkar tapdılar və o peyvəndi indiyə qədər bir konfetin içində verirlər. Damızdırırlar və kiçik bir noğulun tərkibində verirlər. Uşaqlar məktəb vaxtı yaşların dövründə o noğulu atırlar və onlar heç elə bunu əyləncə kimi atırlar əslində. Amma bilmirlər ki, onun içindəki o peyvənd gedib onları ölümdən xilas edir. Yəni, hər şey üzdə göründüyü kimi deyil, hər şey göründüyü kimi deyil. Ona görə mən şəxsən detektiv janrı ədəbiyyatın riyaziyyatı hesab edirəm. Bu, siz tənqid edən əsas gətirməlidir, argument qoymalıdır. Qoy desinlər ki, yaxşı, ciddi ədəbiyyat nədir, əyləncəli olmayan ədəbiyyat nədir, onun kriteriyaları nədir və detektiv janrın həmin kriteriyalara niyə cavab vermir, onda daha yəni isbat etmiş olarlar da fikirlərini. Yəni, isbat etməmiş, sadəcə sözlə, tənqidlə olmur da, yəni ki. Elbrus bəy, detektiv yazarı əslində cinayəti, dırnaq içində cinayəti törədən
beyinlə onu ifşa edən beyin arasında sanki bir şahmat oynayır. Mən özüm də Agatha Christie'nin əsərlərini sevirəm. Siz əsəri yazmağa başlayanda əvvəlcə qatili və cinayət üsulunu qurursunuz, yoxsa detektivin tapacağı o kiçik həlledici səhvi? Əslində detektiv romanın özü, yəni onun romanın dedektiv hissəsi belə deyək. Çünki detektiv roman tək dedektiv hissədən ibarət deyil. Təbii. Çünki dedektiv romanda da digər janrlarda olduğu kimi personajlar var, obrazlar var. O obrazların hərəsi bir peşə sahibidir. Onların hərəsinin bir həyat hekayələri var. O baş verən hadisələrin bir fəlsəfəsi var. O yazar onları sadəcə vərəqdə olsun deyə yazmır. Müəyyən mesajlar ötürmək üçün yazır. Amma o dedektiv hissəsinin əlbəttə bir riyaziyyat məsələsi kimidir. Onun sxemini əvvəlcədən qurmasan, onun harda başlayıb, harda bitirməsini bilməsən, yəqin çox zəif bir əsər alınacaq. Ona görə də mən də bu sxemi əvvəlcə qururam, kim, nə, harada, nə üçün, sonra yazmağa davam edirəm. Detektivlərinizdəki hadisələr real kriminal xronikalardan bəhrələnir, yoxsa tamamilə masa arxasında qurulan bir mühəndislik məhsuludur? Yəni reallıq bəzən təxəyyülünüzdən daha qəddar ola bilirmi? Bu əsərlərim hamısı mənim təxəyyülüm məhsuludur. Amma dedektiv janr biraz dar çərçivə var onun üçün. Çünki bu zəmində baş verən hadisələr demək olar ki, bir-birinə oxşardır. İstər real həyatda, istər əsərlərdə və cinayətlər də çox səbəbləri bir-birinə yaxındır və azdır da, müxtəlif min səbəbdən törədilmir də, cəmi məsəl üçün 10-15 səbəbdən cinayətlər, hadisələr baş verə bilir. Ona görə də bəzən əsərlər real həyatda baş verən hadisələrə çox oxşar olur deyə bəzən onu reallıqdan hansısa baş vermiş hadisələrdən götürülmüş kimi də qələmə verirlər. Amma mənim əsərlərim şəxsən mənim təxəyyülümün məhsuludur. Amma orada baş verən istintaq tədbirləri, ekspertizalar, bunlar tam reallığa uyğundur. Yəni ki, həyata uyğundur, baş verən hadisələrə uyğundur. Yəni bu uyğun olmasa bu yazmaq da mümkün olmayacaq. Yəni. Sizə açıq sual verim Elbrus bəy. Biz bilirik ki, bu cinayət işləri ilə bağlı müxtəlif maraqlı mediada efir layihələri də var, hansı ki, orada o törədilən cinayətlə bağlı detallı sorğular, məhkəmə prosesi açıq gedir. O efirlərdən, o layihələrdən təsirləndiyiniz olurmu? Bədii təxəyyülünüzü işə salanda? Kriminalistika mən özüm də xidmətdə olarkən təhqiqatçı kimi işləmişəm. Kriminalistika ilə maraqlanmışam. Mənim çox xoşuma gəlirdi. Əvvəllər heç kitab yazmırdım o vaxt. Heç ağlıma da gəlmirdi əsasən mən kitab yazacağam. Sadəcə bu elm, kriminalistika bütün elmlərin məcmusudur. Orada tibbdən başlamış botanika, zoologiya, fizika, həndəsə, bütün elmlərdən istifadə olunur. Yəni mənim xoşuma gəlirdi, oxuyurdum. Yəni konkret olaraq bu media layihələri, cinayət işləri ilə bağlı biz bilirik ki, televiziyalarda müxtəlif verilişlər var. Orada o real hadisələrdən təsirləndiyiniz olurmu? Bədii əsərlərinizi ortaya qoyanda, yəni sən hansısa bir səhnəni, fraqmenti yazanda? Yox, mən heç bir səhnəni hansısa bir televiziya verilişindən götürməmişəm. Yəni kitablarımda oxuyan oxucular bunu dərhal sezərdi, yəni. Amma yenə deyirəm, nə qədər özündən yazsan da ona oxşar hadisələr baş verir həyatda. Ona oxşar hadisələr baş verir. Amma yazdıqlarım hamısı öz təxəyyülüm məhsuludur. Qəddarlığa gələndə ümumiyyətlə bütün əsərlər, istər dedektiv janr, istər digər janrda əsərlər də konfliktsiz mümkün deyil. Məsəl üçün Nizaminin Xeyr və Şər poemasında şər bir stəkan suya görə xeyrin gözünü çıxardır. Və Romeo Julietdə də axırda Romeo da, Julietdə də ölürlər. Və yaxud da ki, Dostoyevskinin əsərində tələbə oğlan qoca qadını öldürür balta ilə onun pulunu ələ keçirtmək üçün. Yəni bütün əsər konfliktsiz nə həyat yoxdur, nə də bir əsər yoxdur. Yəni, sadəcə olaraq dedektiv janrda bu konflikti bir başqa baxış bucağından baxırlar. Digər əsərlərdə bir başqa baxış bucağından baxırlar. Belə bir eksperiment də keçirdilər sosial psixoloqlar əslində ki, bir cənnət eksperimenti adlandırıldı. O siçovullar üzərində keçirdilər. Onların üzrə bir cənnət yaratdılar. Yəni onları orada heç bir ölüm gözləmirdi. Onları yeyən heç bir başqa heyvan yox idi. Onlar üçün hər bir yem, hər şey, su, hər bir şərait var idi. Amma onlar düşünürdülər ki, 6 ay, 1 il
müşahidə edəcəklər ki, görək bu cənnət şəraitində bu siçovullar necə yaşayacaq. Biraz yaxşı yaşadılar, ondan sonra olmadı. Ondan sonra o siçovullar bir-biri ilə düşmən oldular, bir-birini qırdılar. Onlar bala verməyi saxladılar və o məhv oldu orada. Onlar o dayandırdılar yəni ki. Ondan sübut olundu ki, konfliktsiz həyat yoxdur. İnsanı da elə tonusda saxlayan onun problemləridir, öz problemləri. Hər şey insan üçün rahat olanda, məsələn, biz görmüşük də pulun, şöhrətin üst səviyyəsinə çatan insanlar hansı ağla sığmayan hərəkətlər edirlər, hətta intihar edirlər. Axırda deyirlər, biz həyatın hər bir keyfini gördük, bir daha bunun ləzzətini görməmişik. Belə hadisələr də baş verir. Məşhur şəxslərin indi elə var idi ki, onlar indi həbsxanada yatır. Heç adi bir, yəni pulun, şöhrətin də insan ağlını, yəni spirtli içkidən daha çox alır. Elbrus müəllim, biz 10 illərdir Sherlock Holmes, Hercule Poirot və ya modern Skandinaviya detektivlərini oxumuşuq. En azından mən tələbəlik illərində çox oxumuşam. Bizim coğrafiyanın, bizim insan xarakterinin özünə məxsus bir detektiv kodu varmı yazar üçün? Detektiv riyaziyyat kimidir. Bütün dünyada riyaziyyat elmi necə eynidirsə, bizim coğrafiya üçün də, dünyanın digər coğrafiyaları üçün də eynidir. Amma biz tək Avropa ölkələrinin detektiv kodu ilə böyüməmişik. Biz ümumiyyətlə uzun illər əsarət altında olmuşuq müxtəlif millətlərin, ərəblərin, monqolların, rusların, məlumdur da və hələ də biz o təsirdən çıxa bilmirik. Biz faktiki olaraq son 30-40 il indi olacaq müstəqillik əldə eləsək də biz ruhan hələ sanki azad olmamışıq. Biz öz dilimizə qayıda bilmirik. Biz öz dilimizdə danışmağa hələ utanırıq, sanki çəkinirik. Bir biyyət eləməyə sanki bir xarici əcnəbi axtarırıq. Bizim küçəyə çıxırsam, kafeyə Azərbaycanlı bir məsələni açıb və yaxud da bir mağaza açıb, ona bir Azərbaycan adı qoymağa utanır sanki onun yiyəsi, ona bir əcnəbi ad qoyur. İndi restoranlarda görürsən ki, Azərbaycan adında yeməklər artıq arxa plana çəkilib, bütün hamısı Avropa adında. Sanki Azərbaycanlının içində yenə bir əsarətdə olan bir kod var. O kodu silmək, mən düşünürəm ki, bugünkü müasir Azərbaycan ədəbiyyatının ən önəmli vəzifələrindən biridir. Çünki bu Azərbaycanlını Azərbaycana qaytarmaq, ona öz adını vermək böyük bir iş olardı. Bugünkü Azərbaycan ədəbiyyatı üçün bu böyük bir vəzifədir. Bir yazıçının qatil obrazını inandırıcı yaratması üçün onun daxili dünyasına, bəlkə də qaranlıq tərəflərinə nüfuz etməsi lazımdır. Bu qədər şərlə məşğul olmaq yazarın gündəlik həyatda insanlara baxışını dəyişirmi? Özəlliklə detektiv yazarlarla bağlı bu sualı verirəm. Hər kəsə potensial şübhəli kimi baxırsınız? Hər kəsə hər an potensial şübhəli kimi baxmıram əlbəttə ki. Yazar tək bir obrazın daxili aləminə girmir. Yazar yaxşı əsər yaratmaq üçün bütün obrazların daxili aləminə girir. Bütün obrazlar olur. Öldürən də, ölən də, sevən də, uşaq da, böyük də, hər kəs olmalıdır. Ona görə bəzən sən öz yaşadıqların obraz yaradanda sənin üçün rahat olur yazmaq. Bəzən də elə bir, məsələn, bir qadın obrazı, məsələn, yaxud da ki, qadın yazar bir kişi obrazı yaradanda onun daxili aləmini göstərmək, onun psixoloji portretini yaratmaq, onun hər hansı bir hadisədə hansı hisslərini keçirdiyini təsəvvür etmək onun üçün müəyyən qədər çətin olur. Mənim üçün elə anlar olub, mən məsələn bir xanım yazar dostuma zəng eləmişəm, demişəm ki, sən belə vəziyyətdə hansı hissləri keçirərdin məsələn? Sən burada nə edərdin? Belə bir vəziyyətə, oxşar vəziyyətə düşmüsənmi məsələn? Mən belə bir xanım mənim əsərimdə belə bir yerdədir. Mən istəyərdim səndən öyrənim məsələn. Və bütün bunların hamısı olursan, ona görə məsələn yazar bir obraz yox, bütün obrazlarını yaşamalıdır. Onda onun əsəri daha dürüst olar, daha reallığa yaxın olar və oxucu da bunu hiss edir. Detektiv janrı adətən soyuq məntiq üzərində qurulur. Yəqin ki, razılaşarsınız. Bəs sizin əsərlərinizdə ədalət hissi qanundan üstündürmü? Oxucu qatili tapanda sadəcə tapmacanı həll etdiyinə sevinməlidir, yoxsa onun taleyinə bəzən acımağı bacarmalıdır? Ümumiyyətlə ədəbiyyat, bayaq mən dedim, onun kriteriyaları var.
Bunu məsələn bir insan bir yemək yeyir, bir alma yeyir və daha bilmir o alma getdi, onun hansı hissəciyi qanla getdi, hara, hansı vəzifələri yerinə yetirdi və ya hüceyrəyə getdi, beyinə getdi, gözə getdi və s. Və əsər də insan elədir, insan ruhuna oxudu, qəbul edəndən sonra orada müxtəlif vəzifələr yerinə yetirir. Məsəl üçün mən düşünürəm ki, əsər insanın bir daxili aləmdə nəyisə bir təlatümə gətirməlidir. Orada nəyisə dəyişməlidir. Onun xarakterində nəyisə bir təzə bir hiss yaratmalıdır. Bir ali insani dəyərlər aşılamalıdır oxucuya. Nəyisə dəyişməlidir onda. Bundan bir mərhəmət hissi yaratmalıdır. Onun öz daxilindəki qaranlıq yerlərlə üz-üzə gətirməlidir. Çünki insan ən çox ondan qorxur, öz daxili aləmindəki qaranlıqlarla üz-üzə gəlməyə qorxur. Bir əsər onu həmin yerə gətirməlidir. Orada onu peşman etməlidir. O öz onun vicdanı ilə görüşdürməlidir. Bütün bunları yaratmaq, bütün bunları yerinə yetirmək üçün bu hadisələr qurulur əsərdə. Məsələn, mənim son əsərimdə bir şikəst olmuş general var məsələn. O bilir nə üçün şikəstdir, bilir ki, bu dərsdir və peşmandır. Bu hissəni yazmaqla mən istəmişəm, o oxucu öz günahlarından peşman olsun. Məsələn, əsərdə yadına salıb peşman olsun. Yəni, o daxili aləmində nəsə təsir qüvvəsi varsa, istər hansı janr olur olsun, o əsərdir. Bədilik varsa, fəlsəfə varsa, onu yaradırsa. Amma dedektiv hissəsi isə, əsərin dedektiv hissəsi isə insanın tənqidi təfəkkürünü, insan şuuruna yol onun tənqidi təfəkküründəndir. Bilmənalı. Dedektiv əsərlər əsasən demək olar ki, hamısı əsasən ümumi qaydada necə olur? Hadisə baş verir. Əlbəttə ki, o hadisəni dərhal tapmaq mümkün deyil. Çox ağıllıca yəni ağıllıca qruplar güya ki. Amma hər bir halda birbaşa o hadisənin üstünü açmaq mümkün deyil. Ümumiyyətlə oxucu da yazarla bir yerdə o axtarır, cinayətkarı axtarışdadır. Amma bəs cinayətkarı niyə axtarırıq? Ədaləti təmin etmək üçün. Deməli, oxucu da ədalət axtarışındadır. Özü də bilmədən, özü də hiss etmədən bir ədalət. Burada elə bu axtarış, neçə gün indi bu kitabı oxuyacaq, neçə saat həmin o axtarış hissi onda bir ədalətlilik hissini yaradacaq. Ədalət hissi qanundan yüksəkdirmi? Qanunlar əsasən elə ədaləti təmin etmək üçün yazılıb. Amma elə həyatda elə məqamlar olur, elə hadisələr olur ki, orada qanun ədalət təmin edə bilmir. Çünki ədalət həmişə yüksəkdə olur. Elə hadisələr olur ki, sən ədaləti təmin etmək üçün hardasa bir cinayət eləməlisən məsələn. Ona görə olmur. Ona görə ədalət həmişə qanundan yüksəkdə olur. Və dedektiv yazarkən sonuncu sualı ünvanlamaq istəyirəm. Dedektiv yazarkən oxucunu axıra qədər intizarda saxlamaq üçün aldadıcı manevrlar etmək şərtdir. Bu ingilis ədəbiyyatında red herring deyirlər buna. Oxucunu aldatmaqla ona hörmət etmək arasındakı o nazik balansı necə qoruyursunuz? Çünki bayaq da vurğuladınız ki, yəni siz yazdıqca oxucunu da yazınıza, mətninizin arxasınca aparırsınız. Professional dedektiv oxucusunu təəccübləndirmək indiki dövrdə hələ də mümkündürmü? Biz bunu aldatmaq deməyək. Mən bayaq dedim, dedektiv hissəsi əsərin bir riyaziyyat məsələsinə bənzəyir. Məsələn, yüzlərlə riyaziyyat müəllimləri məsələ tərtib edirlər. Onlar uşaqları aldatmırlar ki, onunla. Təbii. Əlbəttə, onlar da bir maneələr qoyublar. Əsl cavabı hansısa bir maneənin arxasında gizlədiblər və onların məqsədi nədir? Uşaq bu maneələri aşağı-aşağı, bu hilələri keçə-keçə gəlib axırda bu cavabı tapsın. Bu da nə üçündür? Uşağın təfəkkürü inkişaf etmək üçün. Yəni, riyaziyyat bütün elmlərin şahsı buna görə. Dedektiv əsərdə bu yollar, bayaq dediyim kimi, yollar var, müxtəlif yollar var. Hadisədir, baş verir, gəlir. Məsələn, dəlillərdən axtarırlar, yolla dəlillərdən gedirlər, daşa dirənirlər, tapa bilmirlər. Sonra gəlib şahid ifadələri, onları ayrıcılıqla aparır, onlar yenə gəlib həqiqət tapa bilmirlər. Və yaxud da ki, kamera görüntüsü, hər hansı bir maşınını görüblər hardasa və yaxud da ki, hər hansı bir DNK, dəlil və s. Bütün bu yollar, müxtəlif yollar əslində bu oxucu getdikcə onda bir həyata, başqa bir həyatda özünün qarşılayacağı başqa bir problemlərin müxtəlif baxış bucaqlarına baxmağı öyrədir. Hər kəs bayaq dedim, insan bir gündə
bir neçə vəzifəni yerinə yetirir. Gah sürücü olur, gah piyada olur, gah valideyndir, gah övladdır, gah tələbədir və hər bir situasiya üçün də o müxtəlif qərarlar verir, müxtəlif bir baxış bucağı. Einstein'in çox gözəl bir sözü vardı. Deyir, səni bir nöqtəyə gətirən, bir problemə gətirən düşüncə ilə həmin problemi həll etmək olmazsa, mütləq düşüncəni dəyişməlisən. Bu da dəyişmək üçün də bir nöqtə, bir başqa baxış bucağından baxmalısan. Ona görə də bu çox xeyirlidir əslində oxucu üçün. İkincisi də mən onu özüm dürüst yazıram onu. Mən bu dəqiqə özüm yazar kimi əvvəlcən bilsəm də ki, qatil kimdir və yaxud da ki, həqiqət hardadır. Amma mən özüm bu dəqiqə düz yolla ora getsəm, oxucu onu bəyənməyəcək. Əlbəttə. Deyəcək, sən gəldin, bunu gördün, bundan heç nə getmədin, bu yolu gördün, getmədin. Sən o yolu bilirdin, deyənə birbaşa getdin ora. Bu olar əslində oxucunu anlatmaq. Amma o yolların hamısını dənəmək, hamısından keçmək və hardasa axırda bir zəif nöqtədən, ağla gəlməyən bir nöqtədən düz yola çıxmaq, bu həm oxucu üçün sürpriz olur, həm onu sevindirir, həm də onun üçün elə bir qələbə olur, çünki o da bir axtarır. Mən məsələn Agatha Christie'nin gənc vaxtlarımda oxuyanda hər dəfə axırda kitabın son səhifələrində ayaq sudurub bunu alqışlayırdım. Çox gözəl yazıb. Yəni bu oxucuya hörmətsizlik yox, aldatmaq yox, əslində onu çox böyük bir xeyir verən nüanslardır. Təşəkkür edirəm Elbrus müəllim. Mən təşəkkür edirəm dəvətə görə, çox sağ olun. Xatırladım ki, bu gün arxa planda mənim qonağım tanınmış detektiv yazarı Elbrus Kəlbiyev idi. Biz detektiv ədəbiyyatı ətrafında maraqlı bir müzakirə apardıq. Eyni zamanda detektiv janrı ətrafında ümumiyyətlə bu ədəbiyyatın incəlikləri haqqında növbəti efirlərdə də Elbrus müəllimlə konkret fokus sahələri ətrafında daha bir müzakirə də apara bilərik deyə düşünürəm. Sağ olun, salamat qalın.